Mən Məmmədov Faiq Nəzəroğlu 9 may 1935-ci ildə Füzuli rayonu Xanlar küçəsində anadan olmuşam. Uşaqlığım da orada keçib. Uşaqlıqda qoyun, inək zad otarmış. Sonra məktəbə gedib 10-cu sinifi Füzulidə qurtarmışam. Çətinliklər çox olub. Elə bu çətinliklərə görə də mən işimdə rukovodyaş işlərdə də elə əziyyət çəkməmişəm. Atam Məmmədov Nazar Məmmədalı oğlu idi. O Stalindən bir ildə 79-cu ildə 1879-cu ildə anadan olmuş. Bizim evimiz Füzuli rayonunda atam rəhmətli deyir ki, 3-cü evdir. İkisi vardı, bizdə tikdik oldu 3-cü evdir. O vaxtları bu Sovet hökuməti qurulan momentində özü də bana danışırlar ki, atamın ki 40 atları var idi kənd təsərrüfatda işləmək üçün. O 60 dənə öküzləri vardı. 10 min hektarda torpaqları var. Məşğul oldu. Sovet hökumət gəldi, onu hamısı əlindən aldı. Bizim bir qohum vardı, Axund, atamın bacısının əri. Axund dedi ki, ay Nazar bəy, o fikirlərini qoy qırağa, qırmızı lentə bağlı gedək qarşılayaq, Sovet hökuməti gəlir. Getməsən səni göndərəcəklər Sibirə. Qırmızı lentə bağlayıb gedib qarşıladılar onlar. Könüllü surətdə bunun hamısını verdilər. O deyir, dodaqlarda gülüş, ürəklərdə kin, elə bir formada verdilər hamısını. Həmişə yazıq kişi part deyirdi ki, belə şey. Bu nədir həqiqət olmaz axa. Düzgünlükdən danışırlar, bu düzgün deyil. Mənim malımı tut al gözün qabağına. Bir il əziyyətlə yaratmışdım bunların hamısını. Öyle. Atamın atası 135 il yaşayıb. Bir gün atla gəlib, o vaxt Mercedes yox idi. Atla gəlir, oğlu çağırır ki, dava get bacını zadını yığ, mollanı da gətir. Nə olur, deyir öləcəm. Niyə? Deyir, mən bu 135 ildə bir dəfə xəstələnməmişəm. Demək bu işi axırdır. Molla deyir, Quran oxuya oxu, çək keçinli getdi. Amma özü o qədər perijivat eləyirdi, bunun əlindən o yeri, torpağı, heyvanları, atı aldıqlarına görə həmişə Sovet hökumətindən narazı idi. Ondan sonra da kolxozda işlədi, perejivaniyə də belə həmişə deyir ki, bu həqiqi düzgün deyil. O hurra ilə gələn hökumət hurra ilə də gedəcək. Amma o kolxoz sədri onu spasat elədi. Yoxsa tutacaqdılar kulak kimi. Kolxoz sədri deyir ki, mənə lazımdır bu işlərin hamısını çox gözəl bilir. Torpağı tanıyır, harada nə etmək lazımdır, necə dəyişmək lazımdır. Texnologiyanı bilir, kənd təsərrüfatı. Ona görə raykonzadda podдерживает kolxoz sədri gedib susturdu deyil, zad deyil. Orada da çox yaxşı məhsullar alırdı. O vaxt toxum yoxdur deyil. Atamın predlojeniyyə məsləhəti ilə 30 dənə arvad yığırdı. Böyük sümbülləri seçib ayrıca buğdanı döyürdülər xırmanda. Onu götürüb təzədən əkirdi. Çox yaxşı məhsul verirdi. Ən qabaqcıl rayonlardan, kolxozdan biri idi. 1950-ci ildə rəhmətə getdi. Anam lider kadındır ama mənə elə gəlir ki, başqa analar elə deyil. Onun kimi bu anaların bir simvoludur. Belə sınıfı o qədər yaxınlaşması bizə özünü qurban verməyə belə hazır. Hər hərəkətdə, yazda, qışda, payızda çox çalışqan qadındır. O evdar qadın da ev işlərinə məşğul. Faiq müəllim, ailədə neçə uşaq olmusunuz? Üç uşaq. Evin ən kiçiyi mənəm. Böyük qardaşım da gedir rəhmətə bacım. Rəhmətə. Atamın, anamın xəsiyyəti çox. Onlar kimi mən məsələn atam kimi ola bilmərəm. Çünki onların elə böyük ağır savadı yox idi. Amma ailəm münasibətində hələ mən eşitmədim ki, bir dəfə anamın tuş bir sifətlə atam danışsın. Namarad özünə məxsus kompliment deyirdi otaqda. Deyirdi, mənim arvadımın başı, Leylan başıdır. Dediyi məsləhətlər çox düzgündür. Və belə bir dəfə nə mənim, nə bacımın, nə qardaşımın xətrinə heç biri dəymədi. Ağır biz böyük iş görəndə, bəzən olur da, yaxşı iş görməyəndə üzümüzdə vurmazlar qətiyyən. Sən bunu niyə elədin? Xətrimizdə bir şey düşürsən də, ay Allah şükür, yaxşı şey düşdüsən də, hara baxsan, niyə sındın deməzdilər. Yaxşı oldu belə, bütün qəda bala ilə onunla gedəcək elə elə. Çox mehriban ailə idi bizdə. Bizim Allah'a şükür ki, bizim ailəvi uşaqlığımız belə keçibdi. Amma uşaqlar çox çətindir. İnək vardı, qoyun vardı, rayın yeri saxlayırdı. Ona ot gətirmək lazımdır, otarmaq lazımdır. Amma belə gəlir ki, o özü də bir məktəb idi. Bunlar çalışıb 10-12 yaşında həmişə elə çalışıb. Atam mənim 15 yaşım olanda rəhmətə getdi. Ondan sonra lap çətinləşdi, anam xəstələndi. Evdə bir qardaşım da institutda oxuyurdu. Bütün günlər düşmüşdü mənim üstümə. Nəticədə də orta məktəb qurtarandan sonra gəlib o vaxt AZ Azərbaycan İndustrial İnstitut, Sənaye İnstitutu adlanırdı. Sonra dedilər Neft Akademiyası. Böyük qardaşım orada okuduğu üçün mənə də orada məsləhət gördü, gəlsən də. Yolu Kəşfiyyat Fakültəsinə girdim. Neçənci il idi? 54-cü il. İnstituta girəndən sonra da ki, anam tək qaldı rayonda, mən məcbur oldum. Bacım həyat qurdu, ərə getdi. Qardaşımı da göndərdilər o institut qurtarandan sonra Sibirə işləməyə. O vaxt elə idi, gərək ev üçün işləyirdim. Rusiyada, yaxud da haradasa. Ondan sonra diplomu verirlər. Diplomu ilə qurtaran verirəm. Bu getdi orada qaldı mən tək, anam qaldı tək, orada mən tək. Təhsilini qiyabi şəkildə davam etdirərək 1956-cı ildən etibarən Azneft Birliyinin Stalin Neft İdarəsində neft çıxartma operatoru kimi əmək fəaliyyətinə başlayıb. Bu illər ərzində həm təhsilini, həm də istehsalat təcrübəsini uğurla birləşdirərək gələcəkdə neft və qaz kəşfiyyatı sahəsində yüksək ixtisaslı mütəxəssis kimi formalaşıb. Bakıda məcbur oldum 3-cü kursda keçdim Veçerni addeliyinə getdim, işlədim, anamı gətirdim. Bir yerdə qaldım. Erməni evində ailəm də götürmüşdü. Orada yaşayırdım. Bundan qabaq özüm 6-cı promsada obşitə vardı, orada qaldım. Orada yaşayırdım. Amma yazda gedirdi rayona. Orada bir hektar həyətimiz vardı. Həyətdə çox gözəl ağaçlar aşağısında çəməkanın arxları, onun yanında qulaq da vardı. Onsuz dura bilmirdi. Yada gedirdi, payızda qışda gətirirdim Bakıya. Fəhlə işlədim, sonra qoydular usta köməkçisi. Sonra mənə ev verdilər. Yaşadım, sonra evə bacımı gətirdim rayondan. Getdim Kuhabir'e, qohumun evində qaldım, oradan da qovdular. Çıxdım getdim Rusiyaya. Ben buradan Rusiyaya şimala gedəndə, buradan Bakıdan Moskvaya getdim. Moskvadan da Uxtuya bilet aldım. Getdim da çölüsə demədim ki, poyuzda yeyərəm. Ha. Getdim, poyuzda ki, yeyəm restoran, dedi, restoran bağlıdır. Niyə? Deyir ki, powerlar için piyan olub, yatıblar, heç zət eləyə bilmirik. Ona görə restoran bağlı. Getdim bir yolun yarısında düşdüm ki, bufetdən bir şey alım. Bufetdə də heç kim yox. Deyirəm, bu niyə bir şey? Dedi, səndən qabaq gəldi, aldım, qurtardım bizə. Belə çox olmur ki. Məətəl qaldım ki, daş yumurta yoxdur, ət yoxdur, kalbasa heç zət. O var çox qıtlıq idi də bu. 60-cı, 61-ci illər. Ona təsir elədi. Sonra mən saat 8-də düşəcəm məsələn ora. Vaxtı saat 1-də gördüm, gün hardadır. Dedim, bu mənim saatım düz işləmir. Tez yürüdüm konduktoru. Sana dedim, axı mən noktada düşür. Dedim, sən gün görürsən hardadır, deyir ki, gülür. Deyir, beni врач da, dedim, ha. İdi ismi. Еще час, 7 часов буду ездить. Və qaldım ki, bura deyirəm. Saat 1-də günlüyü göyün qatında. Orada, məsələ buradadır o. Öz dostlarımı yığdım, onun üçün qutaranlara. Restoranda oturduk, yedik işte bir 20-30 nəfər. Onlara danışıram ki, siz bilirsiniz ki, Sever'də iyunun axırı, iyun, iyul, avqustun axırınacan gün batmır. Ən şimalda, buzlu şimal okeana yaxın. Düşür biraz aşağı, tezdən qalxır. Sənin gözün qabağında, düşəcək bir tezdən başlayır fırlanmağa. Bu 3 ay. Bunu biz o geçməmişik ya, elə şey olar. Oranın təbiəti də çox intereslidir də. Orada Severin Səni deyirlər. Şu yaşıl rəngdə belə bir svarka rəngində göydə görsən şaxta olanda oynayır. Onu mən hətta qardım. Sonra orada bu los təkə buynuzlu heyvanlar, kəhliklər, kəhlik milyon kəhlik orada qalır. Çünki orada bu ot bitkilər çoxdur. Qışda eşik onu qışda da yeyirlər. Kəhliklər məsələn, məndə işləyən, sexdə işləyənlərə deyirlər, biraz kəhlik gətirin. Bir də bir meşhur gətirir. Ha, bu nədir bu? Milyon durum atırsan ki, onu birdən düşür. Tayga meşə olan yer. Tundra da meşə yox. Tundra nədir? Tundra 5 mezlatadır. Məsələn, bizdə bu quyuya rastlaza düzəltmək üçün su lazımdır. 1000 metrə qazırıq, hamısı buz çıxır yer. Su yox. Onda bir göldən zaddan götürür gəlirdi. 10 kilometr, 15 kilometr. Bir 10 dənə maşını gətirir. Rastvor düzəldirdi. Faiq Məmmədov 1962-ci ildən Komi bölgəsində geoloji kəşfiyyat işlərində çalışıb. Əvvəlcə Peçoneft Qaz Razvedka Trestinin istehsalat şöbəsində mühəndis, daha sonra ekspedisiyalarda baş geoloq, quyuların sınaq və təcrübə işləri üzrə sex rəisi vəzifələrində fəaliyyət göstərib. O, Mitay və Lemi yataqlarında quyuların sınağı üzrə mühəndis kimi də çalışıb. Peçornefteqazrazvedka Tresti ləğv edildikdən sonra 7 il ərzində Voyvojnefteqazrazvedka Trestinin 2 nömrəli neft kəşfiyyat ekspedisiyasında baş geoloq vəzifəsində işləyib. Uxta şəhərdə Trestdə işlədim, stansiya, sonra getdim ekspedisiyada işlədim, Təcəlik neft qaz quyularının mənimsəməsi üzrə. Sonra Peçora şəhərində starşı geoloq uçastka işlədim. Orada quyular qazırdı biz Peçora Qaradski 1-ci, 9-cu, 52, 54 quyularda qaz quyuları vardı. Sonra Peçora Kojovski vardı. Biraz bu tarafta bir 20 kilometre şərqə doğru. Orada da neft de vardı, gaz da vardı. O dediğim Atkırıtı burası açık. Fontan o 21. Peçora Kojovski'de oldu. Orada işləyəndən sonra bir müddətdən sonra gəldim Bakıya evlənməyə. Orada evləndik. 1969-cu ildə Faiq Məmmədov Bakıya qayıdaraq ailə həyatı qurur. Bu dövrdə o artıq peşəkar təcrübəyə malik, neft və qaz kəşfiyyatı sayəsində özünü doğrultmuş bir mütəxəssis idi. Ailə həyatı onun həyatında sabitlik və mənəvi dayaq yaratdı. Eyni zamanda gələcək illərdə elmi və istehsalat fəaliyyətini daha da uğurla davam etdirilməsinə şərait yaratdı. İşlədim neft daşlarında. Orada gəldim laboratoriya içində uşaqların hamısının 8 nəfər işləydi. İşi götürüb mən eləyirdim. Baxdıydım darıxında belə işləmək olur. 3 saat o iş qurtarırdı. Sonra çay içirdilər, şahmat oynayırdılar. Mənim xoşuma gəlmir. Getdim upravlyayıcı trestin yanına ki, bəs mən belə işləyə bilmirəm, məni qoy. Maaşımı da azalt, qoy mədəndə işləyim, prizvas. Dedi, yaxşı plan kəs gedəcək. O gedən kimi səni qoyar. Bir də gördüm ki, o bir təzə adam gəlir. Soruşdum, getdim priyonu, nə oldu? Deyirəm, qardaş, təqədə işləyir. Onlar göndərir, onu mən atqaza gəlmə. Bağışla. Bunda dedim, gələcək, olacaq, mən çıxıram. Mən çıxdım, oradan zəng vurdum. Getdim Mariam Mara, Nenetski Nasional. 1972-ci ildən Naryan-Mar ekspedisiyasında quyuların sınaq və bərkidilməsi sexinə rəhbərlik edib. 1976-cı ildən Usinsk neft kəşfiyyat ekspedisiyasında çalışıb və burada quyuların sınaq prosesinə rəhbərlik edib. Düzəlmədi, qayıtdım başqa şəhərə, Naryan-Mar Nenetski Nasional okruğu. Bu neçənci il idi? Buzlu Şimal Okeanı 72. O Buzlu Şimal Okeanı yanındakı da işçilerin çoxu tanıyırdım. Bir yerde işlemişti, Neçelnik klanı, yolu. Ben git orada işledim Neçelnik Asvayenin skvajını, Neçelnik. Orada da biz yine keşfiyat işlerinde Mesтрejden Laya, Kumja, Vanevi, Spasilkova, başkaları çoxlu yataq açandan sonra 5. ekspedisiyada təzədən işlədim Neçelniksə. Orada da bir hadisə oldu. O çox köküdü Neçelnik ekspedisiya, amma işləyəmildi, mənim çox hoşuma gəldi. Orada Subota, Voskresenya lazım oldu hamı. Hamı işlədirdi, özü də işləyirdi. O qəfildən öldü. Bir 200 kilo çəkisi var. Onu aparıb bastırdı, beni oradan kovdular. Aparıb onu bastırdı, getmə, mən dedim, bir yerdə işləmişəm, tərk etməyə inşallah. Qayıtdı, qlavn dedi, mən səndə işləmək istəmirəm. Sən mənim əmrimi yerinə yetirmirsən. Dedim, sən spesialə qiymət verməyi bacarmırsan. Sənin yerin qlavn inženerdə sən onsuz da sən çıxardacaqlar. Sənin yerin Axoda Xəzər devlet süpürgəçilərin müdürü ola bilərsən. Elə də oldu, bir görüşümüz oldu Tomsk'da. Özü geldi bana dedi ki, ben elə sən deyən kim olum. Ama dediğim təsadüfdən sonra geldim Usinski'ye. Bu neçənci ildir? Bu 76. il. 76. ildə geldim Usinski'ye. Sonra bir hadise oldu. Benim dostum yaxşı olan, o Çəllikdə bir yerdə işləmişdi. O dostumla mən gəlirdi başqa rayona, mənim yanıma, o xandan keçimə. Onun həmən Çəllik ekspedisiya, Usinski ekspedisiya. O bilirdi ki, onun bir dostu var, mən gəlir yanıma. O da fikirləşir ki, dostu da tərsi özü də onu elədi, götürmək istəmirlər. Abdiyi də məcbur edildilər, götürdü. Gəldim, bəzi işlər vardı bu texnologiya üzrə. Deyim ki, yoldaş Nəçərli, bu sənin qlavni geoloqun çoban kimi şey. O quyuda mən baxmışam karataja, rezultatlara. Orada heç zat yoxdur bu. 17 obyekt yazıb işləməyə. O düz deyil. Orada nə neft var, nə qaz, ancaq duzlu sudur. Bu kişi biridir. O durak raznaryadka gedir. Raznaryadka bütün начальникler gəlib oturur. 15 yerine. Много прошу мои главный geolog оскорблять. Если вы такой умный, идите делать там. Dedim oradaki bunun tayı olanları götür. Ben tək çalışacağım vurğun üstə. Getdim ora obyektlerin hamısını elədim. Derdim gələndə gəldi məni qucaqladı ki, Bağınıza bağışla. Arvada demişəm düşmənə hazırlasan. Gedək ye. Mən nə bilim sən o dostluğun tayısan. Bir dostum da tərsən də elə. Amma sabır edin, bağışla. Sonra dedi ki, mən gedəcəm indi upravlyaçı trest. Mənə təklif edirlər. Səni qoyacağam öz yerinə. Nəçənlik seytan, o da oradan öz yerinə qoydu nəçənlik ekspedisiya. Nəçənlik ekspedisiya elə bilmədi 5-6 adam. Orada 3600 adam işləyir. Faiq Məmmədov 1978-ci ildə Usinsk neft-qaz kəşfiyyat ekspedisiyasına rəhbər təyin olunur. Oradan da elə oldu işte nəçənlik ekspedisiya. Biz işləmədik, PXT krasızdan alırdıq. Orada da o bayaq dediyim kimi zat 20 il bundan qabaq bir quyuda nümunə götürmüşlər ama Kerin deyirlər. Orada benzin iyi verəndi. Demək o laylarda nötr olduğunu göstərirdi. Mən uçdum Moskvaya ministerin yanına. Minister dedi ki yok. Abidin qlavni geoloqu razılığı ixtiyarım yoxdur. O şu nəticədə gəldi Raykomun köməyi ilə. 15 dereceleri kazdı kuyu, böyük fantan, böyük milyonlarla, 50-60 milyon izbiri kaybı zapas deyirlər. Çıxarılması mümkün olan. O yüzden minister gelmişti SEKA'dan. Bizim Abdi'nin вообще nomenklatura SEK olduğu için onların kontrolü de orada həmişə. O geldi icazə verdi, ama Verxni vaziyeti. O kuyunu kazdık, fantan aldık, çoxlu. Dedim bize de, bizim ministre de, Raykom'a da aramıza 40 bin premiya verdiler. Ben de işte de baba işimiz getdi, Allah kömək elədi. Orada planın Перевыполнять eləmişəm. Sovet vaxtı переходящий красный знамя salı biz alırdıq tez-tez. Mənim işim Yakubabat getdiyinə görə təklif, obkom təklif elədi ki, gəl səni qoyaq Abidin general direktoru. Çünki onlar rukovoditel hamısını çıxartdılar. Oranın nomenklatura SK olduğu üçün özünün postanovleniyası vardı 274. Onu yerdə yetirmək lazım, çox qazmaq lazımdır. Pirol zapası çox eləmək lazımdır. Orada bəzi uran başqa maddələr, redki metalları hamısı o Sokanın Sovmenin kontrolündə olduğu üçün rukovoditel lazımdır ki, planı yerinə yetirsinlər. 1978-85-ci illər ərzində Faiq Məmmədovun rəhbərliyi altında Usinsk neft-qaz kəşfiyyat ekspedisiyası yüksək nəticələr əldə edirdi. Kollektiv mütəmadi olaraq keçici qırmızı bayraq, Приходящее Красное Знамя mükafatına layiq görülürdü. Bu uğurlar həm istehsalatın səmərəliyində, həm də geoloji kəşfiyyat işlərinin keyfiyyətində öz əksini tapmışdı. Məhz bu nailiyyətlərə görə Komi Vilayət Partiya Komitəsi, qısaca APKOM, Faiq Məmmədovu yüksək peşəkarlığı və təşkilatçılıq bacarığına görə dəyərləndirərək onu Uxta Neftçi-Qaz Geologiya İstehsalat Geoloji Birliyinin baş direktoru vəzifəsinə təyin etməyi təklif edib. Bu təyinat onu uzun illər ərzində qazandığı hörmətin, zəhmətinin və rəhbərlik qabiliyyətini rəsmi tanınması idi. Faiq Məmmədov 1985-ci ildə Uxta Neftçi-Qaz Geologiya İstehsalat Geoloji Birliyinin baş direktoru vəzifəsinə təyin olunub. Mən əvvəlcə getmədim, bir ay bir ay bəlkə sonra çağırılsam partiya insan partinin vəzifəni yetirdim. Oradan da alkoholiklərdir. Hamısı tanıyıram. İstəyən də öyle. Dedilər, nə istəyirsən elə çıxar. Ondan sonra getdi, göndərdilər SK-ya. Getdim SK-da, orada da belə struktur var. İnstruktor SK ilə intervyu verirsən, danışırsan. Sonra zav sektorla danışırsan. Sonra начальник отдел по кадрам danışırsan. Sonra sekreter SK-ya, sekretariat deyirlər ona. Orada oturursan, hamısının suallara cavab verirsən. Həm bir производство sual verir, həm bir partiya lider. Ümumi dünya görüşünü mənimsəmək üçün ki, dostoy insana yerə yoxsa yox. Sözdə subota ya da pazar günü ki, birdən içi verəcəksən. Bu neçənci ilə təsadüf edir? Bu 1985. Gorbaçov təzə gəlmişdi. Belə Gorbaçovun ukazı ilə də mənə əmr verdilər. Назначение Uxta Neft-Qaz Geologiya General Direktor. 1983-cü ildə Faiq Məmmədov Rusiya Federasiyasının əməkdar geoloqu, 1989-cu ildə Komi Muxtar Sovet Sosialist Respublikasının əməkdar xalq təsərrüfatı işçisi fəxri adlarına layiq görülüb. O, həmçinin 1985-ci ildə Şərəf Nişanı ordeni ilə təltif edilib. 16.800-dən qədər mənim işçim vardı. Beni ayırdı, benden bir il qabaq ayırdılar. 6.200 də geofiziklər vardı. Bizə ploşatka iş yeri hazırlayırdılar ona. O 22 minə yaxın işçi vardı. Ha. Abidiniyyə Uxta Neft-Qaz Geologiya. Tərkibində 24 dənə idarə var. Özümüzün institutumuz vardı işimizin gedişi üçün. Elmi institutu, tədqiqat institutu. Laboratoriyamız vardı, böyük laboratoriya. Bütün neftənlərin analizi zad eləmək üçün. General direktor işləmək müddətində 85-2000-ci illərdə bütün ekspedisiyalar bir yerdə 50-dən artıq biz yataqlar, biz təcridəni açdıq. Qaz, neft yataqları Kəşf ediniz. Kəşf edildi. Biz kəşf edildik. Çox şey vardı, xırdalar da çoxdur. Müxtəlif çətinliklərlə var, qaz, kondensatla var, qaz servalarla. Onlara baxmayaraq biz bütün o SK-nın bizim qabağımızda постановление 274. O постановление полностью yerinə yetirirdik. Onlar da çox sevinirdilər ki, istədiyimiz oldu. Çünki məndən qabaq rukovoditel hamısını çıxartmışlar işdən, yerinə yetirəmədi. Faiq müəllim, həyatda hansı prinsiplərlə yaşamısınız? Mənim əsas prinsip qohumlara da, cavanlara deyirəm ki, vicdanınız olsun, vicdanla yaşayın, nə edirsiniz edin. Amma vicdanla, hər şey. Mənim həyat prinsipim ancaq vicdan. Özdə bu показуха göstərmək üçün yox, ürəyim üçün ki, mən düzəltdiyim bir işə. Rahat gedim, axşam yatanda onu fikir eləmirəm ki, mən orada düz eləmədim. Həyatda, işdə, evdə, insanlarla münasibətdə bu fərqlədir mən. Məsələn, orada mən baxdım ki, çətin yaşayır o baraklarda. Mən də sizə demişəm ki, o baraklarda 45-50 dərəcə şaxta olurdu o Sinskdə. Evdə o barakın içində 6-8 dərəcəyə düşürdü temperatur. Baxmayaraq ki, batareya od kimi. Fikirləşdim, neyniyim. Строительство управляющий trestlərin dostudur. Hamısı rukovoditeli görüşürlər tez-tez. Yevreydi. Getdim mən sauna çəkmişdim orada. Basseyn saunanda. Getdim ondan yedi içdik, dedim ki, bura bax. Məndə sağ bir ev lazımdır. Bir hə, raboçi yaşamağa yeri yoxdur. Adam götürməliyəm yox. Deyirəm, belə eləyirsən, proyekt düzəldirsən, 1-2 otaqlı. Axı Sovet vaxtı icazə vermirlər ki, proyekti gərək 2 olsun, 3 olsun, 5 olsun. Dedim, 1-2 otaqlı düzəldirsən, 2 dənə binama, 9 mərtəbələ. Üçüncüsü də tik özə pul mən verirəm. Trest üçün. Bir dəfə başına dedim, mən hazıram. Proyekt düzəlməsim eləyəcəm, sən yox. Elədi, getdi Pasolka Uçinskidə park meydanı. Söydü cəmaatı, spolkom razı öldü ki, verə bilmərəm. Kupçada ki, bu evə. Onlar da cəmaata da izah elədim, iclas elədim ki, временно burada yaşayın, bu barakdan çıxın. Sonra bizə hökumətin təklifi ilə bu trest tikir, 2-3 otaqlı, 2000-dən belə verəcəklər. 3, 4, 5 otaq. 1-2 orada olmuyor. 2000 ki burada balacadır, köçəcəklər orada. Ay yox, biz anlatacaqlar, bu sonra gəlmir, dedim yox. Spalkomdan kağız gəldim ki, biz buna razıyıq, Mamedanın təklifinə belə elə. Getdik, Söyti Pasolka barakın hamısını cəmaatı keçirdik Blagostoyun evə. Sonra o bir tikilən evləri kimə lazım? 3 otaq, 3 otaq, 4 otaq, 5 otaq keçirdik. Yaşayırlar, şükür edirlər, sağ ol dedilər. Sonra Varkuta bütün şəhərlər orada çoxdur. O şəhərlərdə və bizdə yəni, hamısı barakda yaşayırdılar. Bu zaten Yeltsin çıxış edəndə mən fikirdə ola şaxtyorlar çıxış edirdi. Takıldadırdılar, kaskalarını ki. Maaş pisdir, azdır, çıxıb gedir. Çıxıb gedirdilər. Evlərini satırdılar. Getdim Raykomla, Spalkomla danışdım ki, mən pasolkanı sıxıram. Bu evlər, satılan evlərin mən almaq istəyirəm hamısını. Öz işçilərimi köçürmək olar o evlər. Nə qədər lazım? 1,5 milyon. Dedim, yox, mən 2 milyon keçirdim sizə. 2 milyon keçirdim, bunlar aldı. Bir də ağızları şuraya battı, fayda dedi. Adamın 6 ailə gəlirdi. O 6 ailəyə bizim pulumuz çatmır, həm də ki, cəmsi 6 aydır burada işləyirlər. Pulumuz da qurtarır. Deyim, nə qədər abi? 5, deyim, 1 milyon göndərirəm onlara ev alır. 1 milyon göndərdim, ev alır. Məndə 500 milyon pul vardı. Hamısı xərcləyib qurtara bilmir. Sonra həmən şeyi mən təkrar elədim Muxtada. O baraklarda likvid elədim hamısına. Blakostroyni kvartira texnik verdi. O vicdana görə deyirəm. Нефтяный нахрен мне нужен. Кто как живут, так живут. Ama будем учиться за них. Ama mənim vicdanım yol vermədi o. Vicdanla yaşa, vicdanla hərəkət elə. İnsanlar da sana kömək eləyəcək Allahdır. Bizi idarə eləyən mənim fikrimcə Allahdır. Orada mənim əsas vicdanım, iş qabiliyyətim ondan ibarət idi ki, işidən bilən deməsin ki, bir də Azərbaycanlı gəlmişdi burada, vaxtını keçirirdi, pis iş deyil. Lüboy fəhlədən tutmuş rukovoditellər heç biri soruşsan cavab verirlər. Bir Azərbaycan heç bir utanmaz. Darı deyər, çox Allah razı olsun, çox sağ ol. Buna çalışmışam əsas. O vaxtları bu kənd təsərrüfatı işi də inək saxlayır. 460 dənə inəyimiz var idi. Pasolka demişdi. Hansı şəhərdə? Muxtarda yəni. Muxtardan 25 kilometr meşədə. Mən gəldim, gördüm o karovnik deyirlər. Karovnik deyirlər, amma Kotelli'də növbəti gətirirlər 100 kilometrdən. Sonra elektrostansiya, köhnə elektrostansiya tez-tez sönür. Camaat 40 dərəcə şaxtada qalır, işıqsız, satsız. Burada da bir 30 ailə yaşayır, 30 dənə katejdir. Mən gəldim, ora yol çəkdirdim birinci, asfalt yol. Evet. Sonra zaten orada nəçərliklə elektroset üzrə onunla danışdım, 15-20 kilometr liniya, elektroliniya çəkdilər. Sonra ən əsası orada gazoprovod vardı. Tümenindən gəlir, Komidən keçir, gedir. Adı Polyar Severə. Polyar Sever gazoprovod gedir. Sentr oradan da gedir xaricə. Через Ukrayna gedir Avropa. Dedim buradan ne götürün? Uzay olmaz, yaxındırma olmaz. Direktor Gazprom'a dedi, o fayda mənlik deyil də bu. Ya yuxarıda ministr zaten. Getdim Sovbinə. Orada bir Tanıydım, начальник отдел vardı, Dubretskiy. Gedirəm də iki kişisi. Ay karova sağlayan 400 karova var. Bir belə adam işləyir. Kotelli ilə qazaprovod arası 100 metrdir. Deyir olmaz, nə olmaz? Mən də yazmışdım kağıza. Bunun sən gücün çatır yoxsa yox gedim. Ne istəyirəm mən? Deyir ki, Doğru fokusu, nə yox, nə yapayım? Şikayet. Qol çəkdi, getdim, verdim qazaprovodda liniya çəkdilər, kotelli evlərə. Hamısına başladı. İşlədi yaşamağa. Hər şey normal. Öyle şeyler. Faiq müəllim, indiki gənclərə nə tövsiyə edərdiniz? Mən o öz işçilərimə deyirdim ki, bu düzələndi, dünyada belə şey yoxdur. Belə pessimist adamlar var. Deyim, get düzəlt. Düzəlt, sındır, təzəsini qoyacaq. Birini ikisini sındırarsan, üçüncüdə gəlirsən. Nə qorxursan? Qorxma. İnsan da tez bizə görüşüb streç olurdu. Onlar deyir. Əgər sən zəhməti sevirsənsə, vicdanın varsa, get nə istəyirsən elə. Əsl vicdanla yanaşsan, evdə də, ailədə də, işdə də, həyatda mütləq sənin işin, zəhmətin gəlib yaxşı nəticə verəcək. Ayrı bir şey lazımdır. Tənbəl olma, da lütfən. Tənbəl adamda mən bir işçim vardı, çox yaxşı işçi idi. Həftədə bir dəfə dalaşıldı, söyüşürdü dəminlə. Hamı deyir, niyə qovursun deyir, onun kimi işçi var. Adamlardan yaxşı razı şey olma, dəmir olma. Dostuduq sonra. Amma mənim onu demək istəyirəm ki, lap qardaşım olsun, əgər tənbəldirsə qurtardı məndən öncə. Görməyə gözüm yoxdur. Çünki bu nə özünə hörmət eləyir, nə ailəsinə hörmət eləyir. Mən belə fikirləşirəm. Belə olmalıdır. Cavanlar. Faiq müəllim, mənim fikrimcə siz və Fərman Salmanov Rusiyada Azərbaycanın ən görkəmli geoloqları olmusunuz. Öyle de ikisi de kurumlu. Bəli. SK-nın kontrolünde nomenklaturası olan Abdiydi. O Sapadın Sibir'de, ben de Komi Asya'da. Bu Azerbaycanlardan bir Fərman Salmanov'du. Ural'ın şərqindeydi. Ben de o orada general direktördü. Ben Komuk'ta da. O da almıştı заслуженный geolog Rusiya. Ben de almıştım заслуженный geolog. İki nəfər Azərbaycanlı, demək olar ki, Rusların заслуженный geologu var idi. Tez kolleganızla görüşürdük. Girirdi koltuğuma gel gəzər. Gəzirdi etrafda. Mən bu abidəni remont eləyəndə Hayköyədə ministr erməni idi, Bakı ermənisi. İstəyirdi ki, məni ilişdirsin, işdən çıxarsın. Komissiya göndərir, yoxlayırlar. Yazıblar ki, 25 manat akladda artım var. Aha, sanda, abidədə. Mən də qlav injener göndərirəm, qaytarırlar gerək ki, qoyusu gəlsin. Zamı göndərir, 6-7 zam var. Göndərirəm, qaytarırlar qoyusu gəlsin. Axırda getdim, o nədir? Orada da oturur, USK-nın nomenklaturası olsun, USK-dan, Sovmindən, Posplandan gəlib otururdular kollegiyada. Orada Tümen birinci yerdə gedirlər. Tümeni qoydular, Neft-qaz geologiya manyadır. Dur, niyə sən də 25? Deyirəm, amma görürəm ki, burada oturan iclasda çıxış edirəm. Burada görürəm ki, avtoritetli yoldaşlar çıxış edir. Mən nəyə xeyir tərpədirsiniz, yoldaş ministr? Danışım hər şeyi, deyir, hə, danış. Deyim, siz göndərdiyiniz komissiya var, ha. Bilirsiniz o kimdir? Siz qol çəkmişsiniz də prikazı. Predstatel komissiya əlvan metallar üzrə işləyən bir qadındır. Heç buruğu görməyib, qazmanı bilmir nədir. Orada gələn o biri cavanlar da hamısı elmi institutdandır, onlar da işin buruğu görmürlər. Deyir ki, neynirlər onlar deyim ki, keçən il qazmışdıq 150 min metr. Bir il qazdıq 183 millimetr. Mən də dedim, siz mənə bir laqadarız verəsiniz, bir qəhrəman adı verəsiniz. Gündə çağırsınız, gəl bura gəlmişəm. Dedi, 30 min metr keçən ildən çox qazma. Ona pul xərcləmə əldə eləyir. Götürür, keçən il qoyur bu il miqdarına. Sıra edir, razısa 25 manata. 25 manat yox, mənə gəlin nakazat eləsiniz ki, ora 125 manat xərc lazımdır. Çatdırılıb. Burada nə qiymət verə bilər? Buruq görməyən uşaqlar, qızılla, gümüşlə məşğul olan pristatel komissiya nə qiymət verə bilər? Dedim, sən gördün mü? Axda mən qol çəkmədim, qovdum onları. Başınız xarabdır. Ora bir solid adamı diyor, burada sizdə var. Banker, şmergezə göndərib, o bura bitti. Gəlsin bir desin, gəlsin zahirəsi. Yoxsa onu göndərirsiniz, İclas qutarıb, Tümen də çıxdı ağzına gələndə doğru isə də, o sonra ministri çıxartdılar olmaz. Fərman gəl, gəl, gəl. Girib koltuğuma, gedin mənim kabinetimə çay içək. Düz dedim. Deyəm, də məni hələ, sən də hələk eləmişdin də. Faiq müəllim, SSR dağılandan sonra bu proses sizin işinizə mənfi yoxsa müsbət təsir göstərdi? Əvvəlcə mənfi. Dağılan momentində bizdə əvvəl vardı abidənin tərkibində slavjeniya produktuna. Produktu buruqlara da göndərir yaxın yeməyi. Sonra dağılanda qaldı ki, o slavjeniya produkt verənlər çıxdı getdi ki, Sovet işçiləri də çıxartdılar hamısını, bağladılar o şeylərlə. O momentdə çox çətin idi. Mən tapdım bu türevçilər zadı, onlar orqanizovat elədilər produkt obespeçeniyəni. Sonra orada çox çətin oldu, avadanlıq yoxdur, ala bilmirik maşın, AVMK deyirlər. Açaq qazandan sonra bərkiyə oturmalar, onu açmaq lazımdır. Onu açmaq üçün 200 kilo ağırlığında açarlardan 8 tondan açılır. O açar yoxdur. Onu deyim ki, Fərman Salmanov Ural dağlarının o tərəfində, şərqində idi. Mən qərbində. Mən general direktor Oxtaneft-Qaz Geoloji, general direktor Tümen Geoloji, Fərman Salmanov. Sonra mən bir iki ilişdən sonra onu qoydular zaministr. Mən planım artıq ki, sən artıq sən kömək elə də, mən plan doldururam. Deyim, açar verdi, yoxdur, açar traktorla aparır quyudan quyuya. Deyir ki, dollarla alırdıq Rumıniyadan, yəni dollar yoxdur. Somen vermir. İşte Neftanikada bağlandı. Sovet hökuməti yoxdur. SSR-in Minneft Prom eləyirdi, o da yox. Zavod bağlanır. Mən getdim samolyotu, bizdə 2 dənə samolyotumuz vardı, arenda götürmüşdük. Gəldim Bakıya, dedilər harda buraxılar, dedim Bakıda. Gəldim Bakıya, bu Muxtarı vurur, Bozadda. 26 uçaska balda. Getdim oraya direktorun yanına, salam aleyküm falan kəsəm gəlmişəm. Açardan bir açar yoxdur. Niyə yoxdur? Deyir, metal vermir Ukrayna, biz oradan alırdıq, Dnepropetrovsk'dan. Onlar da vermir, metal yoxdur, oradan düzəldir. Orada sən bilirsən ki, yaxşı metal lazımdır. Dedim, hə. Dedim, nə oldu, mən oradan bura gəlmişəm, sən kömək elə bilməzsən, dedi. Amma bir kömək elə bilərəm. Dedim, bax, məndə yaxşı uşaqlar var, bir 20 il işləyirlər, işi yaxşı bilirlər, texnolog. Ev verə bilərsən, dedim, göydə. Deyir ki, onlara ev versən götür onlara bax. Yazıqlar 2-3 uşağı var, ev yoxdur. Kirasını onlar pul çatmır, çətin. Dedim, çağır bura. Çağırdık, tanış olduk. Dedim, durum orada. Oradan zəng elədim. Bu şəhərin Peçora şəhəri var, Peçora çayın üstə. Raykoma ki, mən belə mən orada organizovat eləmiş. 3 uşaq gələcək arasında 3 dənə 3 otaqlı kvartira vermək lazım. Başda faydalanacaq, o gəlsin. Mən bizdə tikildi də, istirahət testi. Məndən üçün verirlər, amma onu tutub alırdılar. Ona görə Slavoysunu verirdilər, lazım olanlar. Getdilər, o uşaqlar organizovat elədi açarı. 3 aydan sonra o dedi ki, bana biraz pul ver, biraz balıq ver, biraz araq alım. Gedim o zavodu tanıyacağım, oradan mən metal alacağım. Maşın da ver. Dedim, mən nə qədər istəyirəm? Dedim, 5000 maşın var, 3000 traktor var. Maşın götür, hazır istər, neçə istər götür. Götürdü, getdi Ukraynaya. O metalı aldı. Dedim, çox yaxşı oldu. Özü nemesdir amma bayıldan adam oldu. Getdi, düzəltdi. Xaricilər 8 ton tutur, bu 18 ton saxlayır narkotika. Elə qəşəng açarı. Əvvəlcə Fərman zəng gəlib, başı ha, faiq eləmə. Açar heç min neft prom düzəltmir. Sən avariya olur, dəyər adamları öldürür. Mən səni müdafiə eləyə bilmirəm. Mən sən mən adam müdafiə edirəm, lazımdır. Bəs nə var, bunu dayanıraq işlər hamısı. Yoxdur, açar çatmır. İşləndə ki, bizimkilər açar düzəldir, özü də elə belə yox. Mən hamısı o texnika bezopasnost 5-6 institut çağırmışdım. İnstitut metalı hamısı bir yerdə uşaqlar işləyirlər. Ki, pis kaçısı olmur. Sən gelir ki, başına dönüm sanlı oradan bir 20 komplek gönderib Tümen'e. Tümen dayanır. Dedi, bəs bana dedi düzəltdi. Belə şeylər vardı. Sonra bəzi elə şeylər var ki, sizə aid yoxdur, o texnologiya. Производство çox lazımdır, çox kəşf edirlər. Elə onu verirdim 2 dəfə. Aktiv obraz жизни keçirirdi. Paradoks bu laboratoriyada zadda olan işləri, quyuda olan işləri tamam başqa şeylər. Heç hələ ekspedisiyada bir iş elədim quyuda. Lan yolacaq, faydalı. Sən məni axmaq sayırsan, deyirəm, yox. Deməzətlər suyla Porsche kimi davet eləmirsən. Nəticədə alınıb gəlmə. Deyirəm, inanmırsan, deyir, yox. Deyirəm, onda komissiya göndər. Komissiya göndər, təzədən mən təkrar eləmişəm o prosesi. Gedib orada zəng gəldi ki, ha, Faiq Nazarov napayil, naverna. Razı hava ilə bozduq məsələsi vardı. Hava ilə su. Heç kim inanmır ki, su ilə havanı basmaq olar aşağı. Deyir, hava çıxacaq çünki yüngüldür. Ondan sonra bir расположение kimi оформить elədilər. 200 milyon прибыль oldu. Bana da 200 manat pul verdiler. Расположение. Так что elə şeylər çox oldu. 2000-ci ildən sonra başqa nə işlərlə məşğul olmusunuz? Çıxdım pensiya, gəldim Bakıya. Burada gəldilər. Dalımdan ki də biz dənizdə quyu qazırıq. Moskvadan zəng edirlər, gəlir Romaniyada var. Yaxşı, yaxşı bilir, onda o təklif verir, gətir. Deyim, neçə verirsin? Deyir, 3000, deyim, ged özün qazar. Bəs nə istəyirsən? Deyir, 10 min. Ayda, haqladı. Bizdə elə maaş yox. Yox, yox. Tamam. Bir həftə keçdi, gəldi. Qan qurban olum sağ ol, kəkidə yaxşı verir. Danışdım yuxarı ilə, dedilər, ver. Getdi, organizat elədi, quyu qazdı. Sokar, Azərbaycanda İngilislərdən bir 18-20 adam təklif eləmişdilər. Dənizdə quyu qazırdılar. Mən də orada bir təklif elədilər, bir rukovoditel kimi, general direktor işlədim bir il yarım. Qazdıq, 3 ayda bir 4000 metr qazdıq quyu. Sonra İngilisləri yoxladım, gördüm bunların heç bir şey yaxşı bilmirlər. Onların maaşlarını mən vermədim. Sonra iş prinsiplərini mənim iş prinsipə uyğun olmadığı üçün işdən çıxdım. Sonra gördüm mən buradakı sloyunu işləyə bilmirəm. Ona görə yazıb çıxdım, işləmədim. Ondan sonra 2007-ci, 8-ci ildən bəri işləmirəm. 9 mayda sizin 90 yaşınız tamam oldu. Bu, fədakar ömrün böyük zirvəsidir. Faiq müəllim, uzun ömrün sirri nədədir? Mənə belə gəlir ki, birinci optimist olmaq, çətin illərdən qorxmamaq əsas. Heç mən düzü desəm heç bilməzdim ki, mən bir-bir yaşaya biləcəm, çünki işlədiyimiz şərait çox çətin bir şərait. Bu şaxtanı zad demirəm hələ. Orada radiasiya o Novi Zemlya adasında keçirirlər atom bombalarının gücünü yoxlamaq üçün sınaq keçirdilər. Hə. Biz sonra onlar qızar quyular qazırdıq. 3 kilometr, 4 kilometr orada da sınaq keçirirdilər atom bombasını. Radiasiya danışır, məsələn, 100 kilometr o quyunun yanında aralıda biz durduq. Orada sınaq keçirir. Fiziklər də bizləndir. Onun sınağı keçirənlər. Deyirəm ki, biz onu hiss eləyəcəyik 100 kilometrdə. Deyir, hə, bəlkə bir kərə hiss eləyəcəksiniz. Amma vızır olanda heç kim ayaq üstə dura bilmədi. Yer getdi bura və də bura. 100 kilometr. Dedim, bəs sən deyirdin, hə, bəlkə hiss eləyəcək. Deyir, onun üçün tutan yaparıq da. Biz 100 kilovat çıxır 150 kilovat. Sonra o radiasiya hamısının təsiri vardı. Mən məhətdə qaldım ki, mən elə bildim, çox yaşasam 50-60 ildə. Amma o radiasiya, mesela o rentgen aparatı var, ölçülür. Normal şəraitsə 6-8 rentgen atmosfer üçün, yaşayış üçün. Amma orada 300 göstərirdi. Şkal deyirlər, geri dirənirdi göstərici havada. Bir dəfə zadı biri itirdik, o izotopun adın içindeydi, qurğuşunun. Onu tapa bilmədik. Çünki nəyindən tapırsan onu, abışın əgər havada o qurğuşuna yaxınlaşanda göstərici artır. Amma burada havada olsa zaşkal sistem üçün 300 göstərir deyir, biz onu tapamadık. Elə də itdi, batdı. Özdə orada instruksiyasında yazılır ki, 25 min ilə sönüşüyor. Onun üçün destur. Bütün sevirdi Ças, Komi, Nacional Okrug. Orada yaşayan alien, orada olan syomkalar, balıklar, zadlar hamısı hatırlıyorum. Ama paradoks bir de bir şey vardı orada. Kim ki severdə 10 il, 15 ildə çox yaşayır, cənubda yaşamaq olmaz. Ministr Zdravaxrayna bizimki Komi, gedib faqaza, yaxşı olardı zada setin. Sən Bakıya getmə, ha, getsən bu il yarımdan sonra öləsin. O nə demək? Bizdə spotka var. Buradan Komi'dən gedənlərin il yarımdan sonra direkt atqılçatılıb ölürlər. Biz də heç bilmirik səbəbi nədir. Burası sərin yerdir, soyuq yerdir. Ora isti. İsti orqanizmi dözmür. Sonra mən o deyim, dostum var, deyirlər, tənbəl də. O da gəldi, ona deməyə gəl çıxırıyor da. Ev alaq, otur orada da. Dedi, əşələ işimiz gücümüz var. İl yarım keçdi, dedim, mənə tapşırıblar. İl yarım, hər şey yox deyirlər də. İl yarım keçəndən sonra arxadaqlı yaramaz. Ha, gəl kömək elə. Öldü. Heç hatırlayamıyorum. O severin elə də təsiri var. Ona görə mən Çukurca Çamaqda ev aldım. Ölməmək üçün yox, burada nə toya gedə bilirlər, deyirlər, tərmizdən daxil belə. Qəsdən buralar hamısı ağ olurdu. Ona görə getdi başladı ora. Məsələn, 3 ay yay orada qaldım. İyun, iyul, avqust, sentyabrın 15-də gəldi. Belə. Mən düzü desəm, çox sevmirəm ben bunu. Bilirəm, amma Amma mən özümü də Moskvadan gəlirdi, gəlsən, çək gələk, nə bilim. Faiq müəllim, mənə qismət oldu ki, ilk dəfə sizdən müsahibə alım. Hə, Böyük amma şərəf. atqaz edirəm. Sən nəsə hoşuma gəldin. Münasibətdə danışdığında mənə belə gəldi ki, sən bir aristokratik ailə oğlu kimi, ona görə səninlə danışmaq olur. Təşəkkürlər. Davam etdirək. Знаменитый Низер, bu sekreter raykomu Silinski, kalan da bizim işçilərdənimiz. Bu Uxtanın raykomun katibidir, bu Restaryov, bu yenə Nizer'dir, bu həmən raykomun katibi olmuşdu, obkomun katibi Spiridonov. Bunu tanıyırsan, bu da Volkov, bu da Profsayuz. Bu Komi'nin premyer-ministridir. Bunlar kollegiyadır. Ama bu kız da, bu da Amerikan Occidental Petroleum. Bu da premyer-ministr Komi, bu da mən. Burada neçə yaşınız var? Bu da где-то 65. Bunlar kimdir? Nenetski Nasional Okruqun bu rəhbəridir, Arlov. Bu biznesmendir, yaxşı oğlandır. Bu mənəm, bu da böyük bir mis mədəni var, onun icrakomudur. Occidental Petrol firmasında birgə müəssisəmiz vardı. Onun direktoru neft qaz üzrə. Bu glavni geologudur, bu da doktordur. Buxtada bizim evdir. Bu doktor Martin'dir. Bu geolog yadımdan çıxan bilirsin. Occidental Petroleum, Amerikanski bir desetkaya ait olan firmadır. Çok kuvvetli firma. Bu zam ministerdir bizim. Bu начальник ekspedisiyadır, bu da начальник ekspedisiya. Ama bu Sovmində начальник отделdir. SSR. Bu da mənəm, getmiş Amerika. Bu da bərkçilərdir, Amerikanlardır. Bu da bizim premyer ministerdir, Komin. Tanıyorsun değil mi? Yok. SK KPSS'nin profsayuzuydu. SK'nın. Gelmişti bizi tebrik eləməyə Usinski'ye. Bu da Usinski'de начальник ekspedisiyadı, zamdı. Bu da zamdı, bu da zamdı. Bu prokurordu, bu da bizim köydə işçiydi. Ha, bu heykel məndən qabaq işləyən начальник Düsuşe familiyası böyük открытие zad eləmişdi Usinski'də. Начальник ekspedisiyada. Onu, между прочим, mənim xətatlar. Mən dedim, həm küçə qoysunlar, həm də balaca heykel. Onda məndən sonra Bezruq köməklə düzəltdilər. O bizdə buruqlar bu vəziyyətdədir. Bunlarda yaşayırıq. Domiklar peredvijnoy. Bu da qutarandan traktor qoşur aparır o bir buruğa. Bax bu institut direktorudur. Bu Sever Stroy Kaliningraddan başlamış, Dalni Vostokazan olan Gerey Sozda orden Lenin alıb. Bu Bizilükdür, Komi Gazprom'un direktorudur. Bu geofizikdir, bu da institut direktorudur. Bu Dobuça neft. Mən Bezirükdə, mən şəklin yanında yadigar üçün çəkdirdik. Bunun atası Buzovnada qlavvraç işləyib həkim. 40-cı illər, 50-ci illərdə. Bu çox maraqlı bir rəsimdir. Bu geologdur, mənim geologum. Streçatı Alena Voddardır bunlar hamısı. Deyə onların yaşadığı çum deyirlər. Kraslı çum deyə bu da bizimkilərdir. Deyə uçkanın aşağısı görükür. Bu da vertolyot plaşatkadır. Bu Usinski raykomudur. Bu bizim profsayuzdur. Bu Tanın ispolkomun sədridir. Bu bizim ministerdir. Lev Ivanoviç Ravnin. Bu mənim zamımdır. Bu da ispolkom načalnikidir. Bu da Usinski raykomu. Deyə mən buralar deyəm. Kobinin 37-ci oblastına partinin konferansiyasıdır. Bu da Uxtanın raykomudur. Komi geofizikadır. Qalanlar raykomun işçiləri. Usinskidir. Bizim kollektivdə aparat problemi. Usinskinin bayramı, prazniki gelirlər. Bu da обычный iclasdır. Bunlar da Usinskinin 50-liyinə getmişdi. Mən burada çıxış edirəm. Bu da bizim kollektiv veteranlardan biz. Bu da həmin Nesenleksiz Bezruk Vladimir Antonoviç. Mən, profsayuz, zam, glavni geolog. Rakomun katibidir, Komi neftdir. Bu mənəm. Bu da məndən qabaq olan Uxtaneft Qaz Geologun direktorudur. İnstitutun direktorudur. Glavni injenerdir. Glavni injenerdir. Обычный iclasımızdır. Bu da iclasdır, yubileydir. Ha, bu просто отдыхdır. Bu bizi qarşıladılar Usinski'də. Çox da bu bizim ministerdir burada. Bu начальник aeroportdur, bu da mənim. Bu mənim işlədiyim binadır. O bizim znakımız budur, görürsən. Bir neft damcısının içində bışqanı salmışlar uşaqlar. Bax, bu da o mən işlədiyim yerdə, deməli, Peçorska provinsiya. Bununla bunun arasında bir 2000 kilometr olar. Gedir Nenetsk Nasional Okrugdan qurtarır Perimdə. Ural dağlarıdır, bu Peçora çayıdır, bu Usinski çayıdır, Usinski dağıdır. Onlar da bizim yataqlardır, Misterejdenin. Böyük şəkildə küçə də var. Bu evi tikmək fikri necə yarandı sizdə? Burada gəldim deyirəm evlənməyə 69-cu ildə. Belə oldu. Bacım rayonda bizim evdə qalırdı hər ilə. 4 dənə də uşağı. Bir dəfə getdim, gördüm torpağın yarısını satdılar, harada quyusu, quyusu varsa da. Ya bu tərəfdə etdilər. O sənələr olur, misdə. Kəlimsiz, zəif qadını onu alıb bulaqdan suyu götürür. Bulaqda bir 50 metr aşağıdadır, belə sklondan aşağı. Ayağı sürüşür yağış yağandan sonra dizin boyu yerə o səngi çıxarır. Ayrıca oturur, kəndli balasıdır, var ki, mənim şimdi o belə. Özü yaxşı olardı, amma manera elə. 4 uşaq biri burada da, ağlayır, qıçarda, qaynanası orada. Hə. Dedim, sən belə qalsan, ölərsən burada falan. Mənim evim vardı burada işləyəndə. Fəhlə sonra master işləyəndə mənə ev verdilər. Barakda Devyoto Promstada. Dedim, gəl orada heç olmasa suyu var, qazı var, amma qaz yoxdur biz orada. Uşaqları da gətirin orada suyu, qazı, hamamı, duşu var, heç olmasa. Mən də getdim yaxın qohumların birinin evinə. Sonra böyle bizi evdən qovdular. Ki, yox, özümüzə lazımdır, nə bilim. Gözləmədiyim bir halda. O qovandan sonra mən getdim Naryadmana, işlədim. Ondan sonra özümə söz vermişdim ki, gərək elə yaxşı işləyim. Pul yığım o koefisiyentinlə, premiyadan. Pul yığım, gedim Bakıda Neftçilər prospektində bir ev olardı işte. Alacağım. 3-4 otaqlı. Ha, onların aşına. Kim ki evdən qovmuşdu. Sonra bu Sovet hökuməti dağılandan sonraki biraz bizneslerle de məşğul olduk. Sonra bu 40 ildə yığılan ekonomiyi yığırdı da orada koefisiyent də vardı. Dedi ki, gəl bu evi burada o danışmışanda o Rus uşaqları gəlmişdi. Abideni remont elədilər. Dedim də onu sizə. Bura deməmisiniz. Yəni izləyicilər bilmir. O iki tane cavan oğlan geldi. Biri Rus, biri Yevrey. Dediler ki biz askeri kurtarıp eve gelirik. Ama gitmeye de pul yoktu. Biri burada bir remont işine lazım dediler. Biraz pul verin. Dedi ne bacarsınız? Dedi ki ne deyirsiniz? Stratejide remont işi. Dedim o priyomlu bizde bir 30 kvadrat yet vardı. Priyomlu günleri gelir. Onun duvarına böyle şey çekin ki cemaat oturanda ora baksınlar. Şunu uzatayım, stolda oturma. Ben görürüm sizden kabiliyetinizi, sonra size iş veririm. Ben gittim Kalle'ye Gezal'a isterseniz geldi gördüm ki bir şey düzeldirler. Fontan zazalar, maraqlı. Dedim gel abi remontu veririm size. Bak bunu remont elədilər için bu hemen uşaqlar. Abidin de köydə Rus formadadır da. Tuvaleti zaten ilk günündeydi. Otaqların biri sakraşına saldı, tuvaleti böyüttü. Koydum bediye zat. Как положено, hamısını dəyişdirdi. Kabiliyyeti özümə dincəlmək üçün. Otaq hər şey düzəltdilər, çox xoşuma gəldi. Korrespondentlər o vaxt gəldilər, altlar yerə yazdılar ki, barakka, barak, nə. Amma düzəltdilər, çox xoşuma gəldi bunların hər şey. Sonra yadıma çıxdı, getdi, getdi. Mən gəlmək istəyirdim, çıxıb gəlmək pensiya. Zaman dedim, tap onları tapdı, onlar Kazanda yaşayırlar. Çağırdı, geldi, dedim ki, bəs mən Bakıda ev istəyirəm ki, geldim bura həyət ev aldım. 3 tane. Sonra 4 tane həyət ev aldım. 36 sot, 35 4 tane. Aldım, onlar geldi burada proyekt düzelttiler. Əvvəlcə proyekt eləmişlər Sovet formasında. Hərəsi 15-20 kvadrat, mən dedim yox. 30-25 kvadratdan aşağı olmaz. Proyekti tezdən düzelttiler, evi tikdilər. Bu cavan uşaqları çox talantlı, xoşuma gəldi. İş gördüler, ben baktım, xoşuma geldi. Soruştum, bəs orada ne işliyorsunuz? Bu evi mənə tikəndə o işləyirdilər Kazanda. Dediler ki, zat Şəmiyev vardı orada. Prezident Şamil. Prezident kimi. Deyir, o çağırdı, bizim işimize baktı. Dedi, Kremlə çatlayıb, onu remont eləyirlər. Çox uçan, Kazandakı Kreml. Kazandakı Kreml. Çox adamlara deyirlər, bacarmıyorlar. Remont eləsə təzədən çatlayıb uçub. Bunlar deyir ki, öyrəndik ki, qazısa atın uzadı var, tükləri boynunda. Onu götürüb kaçırırsan zada rastı var azad sementə. Onunla sıvayırsan, ondan sonra o kırılmır, açılmır, çat vermir. Getdi deyir, kətdən tapdıq o adamı bizə pas qazdılar. Ondan sonra deyir, şəhərin yaxşı yerində bir 3-4 tane ev, arxitekturun ev icazə verdi biz. Tikdik. Putin Kazana gələndə gelib bizim evlərə baxırdı. Yenə də əlaqəmiz var, gəlir, yayda gəlmişdi bizə. Çox yaxşı, talantlı uşaqlar. Necə oldu belə böyük bir ev tikməyə qərar verdiniz? Axı bir ailə üçün biraz böyük görünür. Mənim banatura maksimalist. Maksimalist, ben bilirsiniz, özümdə aslında. Bəli. Her şeyini semirəm. Пусть как-нибудь где-нибудь, да, нормально, Роскошно. Роскошно olsun ya da hiç itmiyor. Bu məqsəd bu. Özü kovulmuştum buradan öyle de. Görəyim istedi. Gittim bizi. Məncə bu ev çox gözəl alınıb, əsl memarlıq əsəridir. Ətraf evlərin arasında yerləşir və yoldan aydın görünmür. Bakıya özünə məxsus gözəllik qatır. Ev hansı illərdə tikilib? 2004-2006 ildə. 6. ildə köçmüşüm bura. Memarlıq üslubu və dizayn ideyası kimə məxsusdur? Əsas onlar başladı, düzəlişi mən verdim. Dekordu, bəzi şeylerdi, evin qalınlığıdır, otaqların böyüklüyüdür, patologun indiriydi, koridorun enli olmağı. Bunun hamısı mənim özümün predlojeniyam, özüm məcbur eləmişəm. Faiq müəllim, evin ümumi sahəsi, otaqların bölgüsü və torpaq sahəsi barədə məlumat verin. Həyət 36 sotdur, torpaq. 1400 kvadrat yaşayış sahəsi. Amma necə Bakıda sahillər balkon uzadı, o balkon uzadı, o terasları o tərəfdə, bu tərəfdə saysaq olur 2300 kvadrat. Adlı hamısı bir yer. 2300 kvadrat. Sahə, yaşayış sahəsi 1400 kvadrat. Aşağıda kabinettir. Bir de qonaq otağı 75 kvadrat. Gördüğünüz kohnadır 70 kvadrat. O tarafta masajlıdır, saunadır, baseyni. Üç tane spalyadır yukarıda. Yani 4 de demek olar. Aşağıda iki otaq var. Texnik işçilərdə kim məşğul olurlar yaşamaq üçün. Bu evi hansı hisslərlə ərsəyə gətirdiniz? Arzuma çatmaq üçün. Şairləri bilmirəm mən kim nə deyirəm deyə hamının ağzım bağlı olmaz ki. Mən başlamışam, mən də qurtarmışam tikilişi özüm iştirakımla olur. Faiq müəllim, sir deyilsə, bu evə 2004-cü ildə nə qədər vəsait xərclənib? 2006-ya bütün adliyə işləri hamısı bir yerdə 4 milyon yarım. Amma onu deyim ki, masштабı evin hazırlığı işləri, görülən işlər ki, krasnı derevo, zat, bunları düzdür, burada yaxşı qiymət vermirlər. Amma mən bilirəm ki, bunlar çox baha olan. Mən Moskvada evim vardı. Merkurov tikmişdi, çox qəşəng proyekt idi. Onun arxitektorunu təklif elədim, gəldi bura. Gəldi bura, baxdı, ölçdü, biçdi, 3 gün adliyə istəyirdi belirləsin. Dedim, bu 1400 kvadratını içi ellərsən, dedim, kvadrat metrin 3000 dolar. Adliyə işlərindən, təhsil adliyə işlərindən. Hesabladım, dedim, sən başı qarabdın. Mənim üçün pensiyada belə pulum yox. Biletlərini aldım, yola saldım, avratçılığı. Tak что bu adliyanın qiyməti də bahadır. Amma bu uşaqlar məni tanıdığı üçün, ona demişdi də, bu Vilna zavodu direktorunun oğlu gəldi, dedi ki, 2 qat pulu verirəm, gəldi, getmədilər. Faiq Nazarov bizi bunu çat elədi, oxtadı. Onun xətrinə gəlmiş. O deyim, o işbirlər var, qoymuşlar. O işbirləri burada hansı zavoda getdim, heç birini düzəldəmədim. Getdim Allahışlar kəndinə. Orada düzəldilər bu samavar, zad, remont ellər. Getdim bu çertoşu verdim, düzəldilər. Baktım, düzəltmə. Düzəltdi, 5 dənə, 4 dənə getdim. Verdim ruslar, onu qoydular. Amma demək istəyirəm ki, masштабla elə belə qıraqdan baxan alsan gəlir. Hər bir şey üçün axtarasan, seçəsən, elə belə hamısı bir yerdə deyil. Belə bir məndə sualda yaranır. Mən bu çəkilir zamanı o şeirləri gördüm. O şeirləri harda düzəltdirmisiniz? Burada. O şeirlərin uşaqlarını birdən oğlan gətirmişlər Kostya. O düzəltdi. Əvvəlcə qəlibini düzəltdi. Bizdən bəzən düzəliş sad verdi. Sonra görür idealini özü başa düşür hər şeyi. O düzəltdi. Özü də burada şeirdi. Amma bu tərəfdə zadı. Leoparddır mən yaxşı fikir etsən. Leopardın altında disklər var. Əlini də qoyur üstə. Yəni evin qarovulu çəkir, xəzinənin qarovulu çəkir. Ona görə bunu özüm üçün tikmişim. Amma tez vaxt gəldi, qocaldı, bir də gözüm açdım ki, uşaq gecdir. Onu istədiyim kimi tikmişim. Bu əmlakın qiymətini özünüz deyərdiniz. Qiyməti deyirəm. Jurnalistlər yazmışdılar. O vaxt 15-20 milyona yaxın manatdır da. Bu nədir belə, bu kimdir belə, niyə belə qiymət qoyub, belə o ev olar. Bir də gördüm bu yaşlı kişi, elə mən yaşlı olur, gəldi bura, alıram 5-6 jurnalistlə. Sonra bilmişəm, gəldi, baxdı evə zada getdi, o ekspert kimi gəlib, onu jurnalistlər gətirir ki, bu dəyər dəyməz. Allahın işidir bu. Bir də gördüm ki, gedir həmin kişi, televizor, mənə deyir ki, ev alıram, amma məqsəd ekspert kimi gəl. O jurnalistlərə dedi ki, mən evə baxdım, and olsun Allah'a derim, mən bilmirəm niyə onu elə ucuz satır. Minimal qiyməti 20 milyon dolar. Minimal. Mən gördüyüm ev. Mən birinci ev görmürəm ki, mən deyir, ömrüm boyu tikinti ilə məşğul olmuş. Niyə elə ucuz satır deyə bilmirəm. Oradakı o avadanlığı, tikinti, evin içi, çölü, hamısı böyük zəhmətlə. O şirin biri düzəltmək üçün nə qədər əziyyətdir. Gərək rezinlə zad düzəldirdilər öyle. Qəlb. Qəlb sırada qəlb bir tərəf biraz boş qaldı. Təzədən yazıqlar çəkir, təzədən tikərlər. Aylarla əvvəlləşirlər. Sonra bu dekorları düzəltmək, bilirsən nə, iynə ilə gör qazmaq. Çox dobro, soyuzlu iki dənə cavan oğlan vardı onlar. Nə deyəcəm, buranı düzəlt. Ortalıqda var ya, kuxuya çatan. Öyle iki dənə fakerlər gedirdi və sıramda heç zad yoxdur. Deyirəm, bura Alibesko kompleksində ki, bu nə? Sən də mən onlara vermişdim. Arxitekturun kitablar var. Onlar gəldi baxa, gəldi baxa, deyim, bunu. Belədir. Görürsən bu iş. Sökülər təzədən onu düzəltdilər. Elə çox şey. Sonra o zadın üstünü görürsən plitkanı. Plitkanın üstü zaddır, qranitdir. Qranit elə belə qranitdir o. Qranit çoxdur. Axtarıb bunu tapanda bir sevinmişəm ki, bunu Allah mənə rast gətirib. O qranit üstündə daşlar var. Ona deyirlər geologiyada vulkaniski bomba. Bütün geoloji sistemdə ona deyirlər, hamısının bombaları var. O suxurlardan ki, çıxardı lavayı natriyə görə. O gəlir təzədən düşür lavanın üstə, soyanda elə qaldırırlar. Onu da kəsirlər, elə çox gözəl video. Onu gedib almışam. Özdə məətdə qalmışam ki, 60 il bir qranitlə bir qiymətə satılır. Amma onu Moskvada zadda 3 qat baha. O zaman da bu Krasno Derevo. Varlıqda remont eləyən dedimdə sizə gəlmişdi var dedim. Bunun kapının birini 5.000 dolara mən götürüm, mənə 100 dənə ondan düzəltdi. Demiyorum mən ticarətə məşğul. Amma onun biri 1200 dolar almış. Çöl kapını aldım 2000'e. O ayrı taxtalarını sır hesabdan qorxmuş. Bu qiymət hansı ki bu evin 8 milyon dolar deyirəm. Bu onun elə bil ki çəkilən xərci, torpağın qiymətini hesablasan 30-40 faizdir. 30-40 faizdir. Özdə mən tək mənim fikrim də öyle. Ekspert var. Kim buna razı deyilsə tərcih eləyərlər ekspertlər. Mən də pul verəcəm ona. Ekspert gəlsin qiymət qoysun. Ekspert deyəcək ki bunu niyə belə ucuz verirsən? Torpağın qiyməti burada bir sotu 200 bindir. Bu da 36 sotdur. Məsələ çəkildi 4 milyon dolar. Tak işte ona göre bu evin yeri də bahadır, evi də bahadır, öz də bahadır. Bu evi necə bir insana satmaq istərdiniz? Hansı dəyərlərə sahib olmalıdır? Mən istərdim ki, bu evi alsın dəyərli adam. Rahat heç olmasa rəhmət oxuyardı, ki, Allah rəhmət eləsin. Çünki dəyər vermək üçün gərək bunun qiymətin, əziyyətini biləsən. Onu da hər adam bilmir. Deyirəm ki, bilirsiniz bu nə cürdür, bu dekorlar deyir ki, hər kimsə çəkir də, nə çəkir, bu şəkildir. Kəsib hamısı yerinə başqa ağacda. Hamısı gəlir bunu düz kəsirsən, düz kəsib yerləşdirəsən. Bu asan işlər deyil ki, bunlar çox çətin, bahalı işlər. Dəyər verə bilən adam olsun. Dəyərli adam olsun. İnşallah, Allah korusun. İnşallah. Ha belə gəlir ki, mənim həmişə ürəyim istədiyi şey Allah kömək eləyir, düzəldir. O da olacaqdır. Mən fikrimcəm, çünki burada bir başqa şey yoxdur ki. Halal pulla 40 ildə yığdığımızın pulun nəticəsində demişik də. Biraz ekonomiyanın ekonomiya ilə o sevirin koefissiyentinə də yığıb demişik bunu ki, arzumuza çataq. Bilirsiniz, bu Sever şimal hissəsində hər şəhərin özünün zadı var. O çətinlik olduğu üçün, sonra izluçeniya çox olduğu üçün, orada məsələn Peçorada 30%, Uçinski'də 50% aldığın Maaşın doполнительно verirlər sana. 100 manat çalırsan 150 manat. Ellər yapmada 80%-dir. O Neneska naçalnik. Elə nakaplyat eldə 40 ildə yığdıq. Yığdıq, düzəltdik. 91-ci ildə də ki, Sovet hökuməti dağılandan sonra lap asan oldu. Usinskidə azı bir uzada da hələ Uxta ətrafında da Limyul, Miçeyu quyuları qaldıq. Onların adları çoxdur sizin kamera sıxışmaz. Usinskidə bir 30 dənə 40 dənə müstəqildir. Sonra biraz Fiçore'nin Usinskinin arasında qazı müstəqillər var. Onların hamısının üstündə mənim əməyim vardı. Əvvəlcə bir начальник sex kimi, sonra начальник ekspedisiya, sonra da как генеральный direktor объединения. Постоянно kontroldaydı. Verilən bütün zadaniyanın hamısını yerinə yetirdi. 91-ci ildən sonradakı paralelni biznesində da məşğul oldu biraz. Pul yığdı, Bakıda evim yoxdu, gəldi bu evdə. Bu necə izah edeyim sizə? Elə məsələ oradadır ki, orada biz işlədiyimiz yerdə həmişə 45-50 dərəcə şaxta olurdu. O şaxtalarda qazanmış məvacib, pulzad deyir halal, halaldan da biraz o tərəfədir. Çünki kim bu Bakıdan gedib orada, Sumqayıtdan zaten gəlmişdilər bir o 5-6 ay. Bir hafta qaldı deyə yox, əcəli ac qalarım. Burada işləmək çox çətindir. Müvəqqəti çox hadisələr olurdu. Gedir yolda donurdular, alırlar. Sibirdən çətindir Sibir. Oralarda işləmək zaten açıq desən hər oğul işidir. Bakıdan ora gedib işləmək. Bəli. Orada mənə predlagat eləyirdilər, ay nə bilim, məqalə yazmaq, kino çəkmək. Mən desəm, mən elə şey sevməm, mənim işim vəziyyətimdir. Amma bu cavanlara, bizim yerlilərə də demək istəyirəm ki, mənim fikrimcə bizdə böyük kollektiv 24 dənə idarənin birləşməsi idarə hər millətdən vardı. Mən 200% inanıram ki, Azərbaycan xalqı kimi talantlı, bacarıqlı, vicdanlı bir millət görməm. Так что bu evin çəkilən əziyyət sizə inandırıram ki, gəlib orada görsəydiniz, dedi, halallıqdan da biraz o tərəfədir. O rus timsahı зашкалит. O qədər çətinliklər var. Orada rast gəlirdik. Sizcə bu evin xalq üçün mesajı nədir? Və o məqsədində biri oldu ki, birinci özümü xoşuma gəlsin də. Sonra cəmaət üçün ki, baxanda göz oxşasın, ləzzət versin. Bari başqa tikənlər də belə tiksinlər, bundan yaxşısı desinlər. Sağlam aqibət inkişafa yol gedirdi. Faiq müəllim, müsahibəyə razılıq verdiyiniz üçün təşəkkür edirəm. Bu söhbətdən sonra xalqımız həm sizi, həm də bu evi daha yaxşı anlayacaq və qiymətləndirəcək. Yox, mən o tanımaq, sən xətirlərim dedim. İstəyirsən inan, istəyirsən inanma, öz işindir. Mən tanımaq istəsəydim, o vaxt buradan gəlirdi jurnalistlər ora, kino çəkmək istəyirdilər. Ya, bu Fərman Salmanov kimi təriflər gəldi, Pravda qəzetindən gəlmişdilər. Hamısını atqadım, mən eyni populyarızdım. Mən əvvəlcə dedim ki, bu sizdən kompliment kimi çıxmasın. Çox maklerlər görmüşəm, yaxşı uşaqlar da var çox. Amma Vüsal bəyin manerası, danışığı mənə belə gəldi ki, vəbşə Vüsal bəy случайно düşür bu makler işini, onun işi. Ya proyekt düzəltməli idi, ya böyük bir işdə işləməli idi. Çox tərbiyəli, vaspitanlı, çox aristokrat ailənin oğlu kimi mənim böyük doveriyam var, mən istərdim böyük satışıyla Vüsal bəy məşğul olsun. Hamıya məsləhət görərdim ki, Vüsal bəylə əlaqə saxlayıb, bütün sualların, məsələnin cavabını ondan alsın.